Pandemiya dövründə dünyadakı anbarlarda saxlanılan neft ehtiyatları praktiki olaraq azalıb və bu da cari ilin ikinci yarısında karbohidrogenlərin qiymətinin artmasına səbəb ola bilər. Bu barədə Bloomberg Beynəlxalq Enerji Agentliyinin məlumatlarına istinadən xəbər yayıb. Dünya iqtisadiyyatının mərhələli şəkildə bərpa olunması, digər tərəfdən isə OPEC Plus'un proseslərə təsir imkanları qorunub saxlanması ilə bağlı. Baxımdan gözlənilir ki, 2021-ci ilin ikinci yarısında neftin dünya bazar qiyməti hər barəl üçün 70 dollardan daha baha qiymətə satıla bilər və xüsusən də vaksinasiyada bu prosesə təsir göstərir. Qeyd olunub ki, hazırda ən böyük neft ehtiyatları Çində saxlanılır. Amerikada karbohidrogen ehtiyatları praktik olaraq pandemiyadan əvvəl müşahidə olunan səviyyəyə qayıdıb və fevral ayında 1,28 milyard barəl təşkil edib. İlin ortasına can, yəni cari ilin yayına qədər bu proses davamlı olaraq gedəcək. İkinci bir tərəfdən ancaq ondan sonra o ölkələr ki, hansı ki o ehtiyatları kifayət qədər azalacaq, ondan sonra neftin alışını bərpa edəcəklər. Bildirilir ki, Birləşmiş Ştatların şərq sahilində neft ehtiyatları keçən həftə son 30 ilin ən aşağı səviyyəsinə çatıb. Eyni zamanda son 2 həftə ərzində tankerlərdə saxlanılan neft ehtiyatları 27% azalaraq 50,7 milyon barelə çatıb. Elə ehtiyatların azalması da hasilatın azalması ilə xeyli dərəcədə bağlı olan prosesdir. Hasilat isə ona görə azalırdı ki, bir tərəfdən bazar qiymətləri hasilatın çoxalmasına şərait yaratmırdı və ilk növbədə bu bazar mexanizmlərinə görə Amerika Birləşmiş Ştatlarında ötən il ərzində neft hasilatı kəskin azaldı və digər tərəfdən isə inzibati amilləri də unutmaq olmaz. 2021-ci ilin ikinci yarısında neft ehtiyatlarının proqnozlaşdırılan azalması fonunda qara qızılın qiyməti bir barel üçün 74 dollara qədər arta bilər.